Quş üzümü, yəni mərcanı, digər faydalı xüsusiyyətləri ilə yanaşı ömrü də uzadırmış. Bu barədə Pensilvaniya Tibb Kolleci və Xərçək İnstitutundan bir qrup alim tərəfindən aparılan tədqiqatlardan sonra məlum olub. 15 il ərzində aparılan geniş miqyaslı araşdırma zamanı elm adamları 37 mindən çox insanın məlumatlarını təhlil ediblər. Tədqiqatlar zamanı bu meyvənin immun sistemini gücləndirərək soyuq dəymədən qorumaqla yanaşı ölüm riskini 31% azaldır. Qeyd edək ki, quş üzümü kalium, fosfor, kalsium, dəmir, mangan, molibden, mis və digər faydalı maddələrin anbarıdır. Bundan başqa, onun tərkibində ürək-damar sistemi üçün xolerik, bakterisid, antispazmodik və qoruyucu təsir göstərən qan damarlarının kövrəkliyini azaldan flavonoidlər var. Bu bitkidən həmçinin iltihabla mübarizədə də istifadə edirlər.